Moskvada Xalq Təsərrüfatının Alətləri Sərgi Mərkəzindəki Azərbaycan pavilyonunda Xocalı faciəsinin qurbanları yad edildi. Pavilyonun rəhbərliyi tərəfindən təşkil olunan anım gecəsi əsasən Rusiyada yaşayan gənclər üçün nəzərdə tutuldu. Tədbir çərçivəsində fotoşəkillərdən ibarət sərgi, Xocalı qətliamını faktlarla göstərən ədəbiyyat nümunələri gənclərə təqdim olundu. Diqqət çəkən məqamlardan biri isə Xocalı faciəsini törədən erməni terrorçularının öz dillərindən bu soyqırım haqqında fikirlərini və məqsədlərinin əks olunduğu stendin təqdim edilməsi oldu. Həmin gün baş verənləri heç cür təsəvvür etmək mümkün deyil. Bu, Azərbaycan xalqına qarşı törədilmiş vəhşilikdən də betər hadisədir. Bu, mənim xalqımın ağrısıdır. 26 fevralda erməni silahlıları bizim Xocalı şəhərinə hücum edib, çox sayda insanı qətlə yetirib. Çox adam itkin düşüb. Biz onların xatirəsini yad edirik. Bugün 29 il keçib bu Xocalı faciəsindən, amma buna baxmayaraq bizim yaralarımız hər gün qanıyır. Bəli, bugün biz qəhrəman xalqın övladlarıyıq. Ona görə də bizim üzərimizdə bugün daha böyük bir məsuliyyət var. Bu erməni tərəfindən görülən vəhşiliyi bütün dünyaya danışmalı, gələcək nəsilə danışmalı. Məncə bu çox vacibdir. Tədbirdə çıxış edən Azərbaycan pavilyonunun direktoru Siyadət Qadırova bildirdi ki, Azərbaycanlılar 30 il ərzində Qarabağ probleminin ədalətini həllini gözləyirdi. Bugün isə biz qalib xalqıq. Nəzərə çatdırıldı ki, tezliklə hələ də sərbəst gəzən cinayətkarlar beynəlxalq məhkəmə qarşısına çıxarılacaq və Xocalıya ədalətin təmin olunduğunu söyləyə biləcəyik. Я хочу сказать о том, что в ходе 44-дневной войны молодые ребята. Мен qeyd etmək istəyirəm ki, 44 günlük müharibə zamanı Qarabağı görməyən gənclərimiz hərbi forma geyinərək döyüşə yollandılar. Onlar bilirdilər ki, bu yolda canlarından keçə və geri qayıtmaya bilərlər. Amma onlar başa düşürdülər ki, bunu vətən naminə, ədalət naminə edirlər. Mən inanıram ki, Xocalı üçün ədalət qalib gələcək. Biz qələbəni, Qarabağın Azərbaycana qayıtmasını qeyd etdiyimiz kimi Xocalının ədalət gününü də qeyd edəcəyik. Bu qətliamı törədənlər, cinayətkarlar beynəlxalq məhkəmə qarşısında cavab verəcək və cəzalarını çəkəcək. Перед международным трибуналом и ответит за всё то, что они сотворили. Anım gecəsi Xocalı hadisələrinin dəhşətlərindən bəhs edən Xocalı soyqırımı, Bəşər tarixinin biabırçı səhifəsi filminin təqdimatı ilə davam etdirildi.